Ben hörmətli izləyicilər, kanalımızın abunəçiləri, B Liqada növbəti maraqlı qarşı durma olacaq. Baku United komandası Dağıstan təmsilçisi qırmızı geyimdə və onun rəqibi Libertad Zabrat təmsilçisi ağ geyimdədir bu komanda. Bugünləri maraqlı qarşı durma olacaq. Düzdür, bugünkü oyunda əlbəttə ki favori tərəf Libertad Zabrat sayılır. Bəli, Libertad Zabrat daha güclü sayılır. Ona görə də amma Baku United da belə deyək, zəif sayılmasa da son oyunlarında çox zəif təsir bağışlayır. İnamsız oyunuyla bəli fanatların məyus eləyir Baku United. Fanatların çox məyus eləyir, bəli, şov göstərir oyunçular. Futbol oynamır, ancaq şov göstərir, bəli. Ancaq kamera oynayırlar. Ona görə də fanatların məyus olur. Niyə niyək ki? Bəli, fit verildi, vaxt getdi. Niyə şov çağırırsın? Niyə şov, qardaş, düz deyir, sən səhv deyirsən. Çünki, qardaş, fit veriləndə vaxt başlayır. Düz 25-də mən beni sanırım. Söxaya söhbət ikinci taymdan gedir. Bakırıb şimdi, birinci saniye, ola bilər ki, oradan 10 saniye, buradan 10 saniye, belə bir şey. Nə deyir, 10 saniye, hardan 10 saniye, böyle düşünmüyorum. İkinci tayımda onlaşmır, sıfıraşmır sende. Bəzən sıfıraşmağa da. Şu, aydın məsələdə başım, aydın məsələdə. Yox, məsələn, birinci saniye, 25, 15-də, 12 tanımışam, o 15 saniye oradan, məsələn deyirəm. Şeydir, böyük futbolda hakim belə deyək, oyunu. 44-30'da bitirsen ne olacak? 44-30'da bitirmesi ziyandır. Ziyandır yok. Onu, hakimi kaçta ikiden kelime söz diyelim. Bəs nə 30 saniyədə kəsmək hələ o bir şey vaxtdan. O ki qadər artırmayaq zəhənnəm. Azərbaycan futbol tarixində olub. Yaxşı. Halal olsun. 2 dəqiqə hətta. Yaxşı. Oyda. Nə var be bu? Pes, an da Azərbaycanda mümkün. Ha, bildim ona görə də aydın da Dabro verib aydın. İnsan gəlir çünki həm var, onu verir komanda oynuyor. Onu verir komanda oynuyor. Yəni hərzəti verir ki, insan başlayır. Çox maraqlı hadisədir. Bəli, biz də oyumuza davam edək. Böyle bu polemikadan sonra biraz oyumuza davam edək. Libertad komandasının heyəti. Ha? Bunlara da çıxın. Bu hansı sənin səsini düşün bu. Ama azı mənim səsini düşün. Deməli, Libertad komandasının heyətində qapıda. Ha? Ha, problem. Fazenda ilə. Baxarıq, problem deyil. Bəli. Dediyim kimi, qapıda Mikayəlzadə, qədim qapıçılardan biridir bəli, qədim, müdafiədə Nəsimi deyirik, topada al Nəsimi, solda Tural bəli, mərkəzdə Nəsimi və sağda Yesəvər var, mərkəzdə ki Xəlov Maqa, oy, təhlükəli idi bəli. Hacıyev Əli. Zərbəni vuran idi. Və ən öndə də Çobanov Elmindi. Komandanın bombardiri. Bəli. Çobanov Elmin bildiyiniz kimi 20 top. 20 topdan çox vurub. Hatta qəşəb eləyək var. Tural. Başa tutamin oldu. Eski yoxsa nə oldu? Turalın elə səbəb. Bir dəqiqə. Ha, Tural. Tural da müdafiədə də oynayır Tural. Bəlirli Tural. İyi. Oynamaq lazım axı kimi. Baku United komandasında qapıda. Ruslan. Rusik qapıdadır. Müdafiədə. Müdafiədəmişə kimi. Rıjı Elvin. Süleymanlı Elvin. Abdullayev Fərxat. Və trio qabaqda olan trio. Qasımov için Hacıyev Əli və Alican.
Ve şey bir pas iyi. Oy sen ne vuramıyorsun arkadaş? Sonra diyor ki ben niye tereflenmişsin? Sonra Alexander ben niye tereflenmişsin? Neyi terefleyeyim? Ne oldu nasıl baş verdi orada? Böyle mükemmel bir pas. Etin verdi pası. Böyle mükemmel bir pas vermişti Etin hakikaten de. Ve Etin'e like. Etin. Like. Like. Alican. Dislike. Dislike. Dislike sen ha. Böyle Alican'a dislike böyle. Dislike düşür Alican'a. Alican dislike. Alican dislike. Etin'e like. İyi. Oy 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 ne baş veriyor burada kap toplan diyor topu da kopan götüne topu. Ne hayda durup bakır he. Durup bakır Ruslan. Ah hoppan gir yar dağı doraları. Verildi orada ha. Aha. Aha. Bas ne bas. Durup bakır. Kadır da kadır. Geçin. Yaşı Alican. Oy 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 az kala burada gol olacaktı ama olmadı. Kıl payı. Azimkar da ama netice yoktu. Komanda 12. yerde gelir. 12. yere gelir. Neçe turdu uzur. O 12. yerden düşen biri. 12. yere düşmüş mü aşağı? Ha? Vali canın. Nevin forma alıp ejot verip sözü sparadan. İndi ben de hele edeceğim ki berp olmayacak. Ben de bir dakika bir tane kampanya başlamışam. Sponsorlarla bağlı. Komandalara destek olsunlar. Elə bir ki komandaya sponsoru veriyen. Oy xaroş gola bak gola. Mükemmel bir gol. Alqışlar bəli alqışlar. Bəli balaca texi. Texnar, texnar elsever. Bəli mükemmel, mükemmel. Həqiqətən də Ərədov elsever 9 nömer oyuncusu. Ve şiddetine alkışlar böyle. Tribunalar susmur. Tribunalar susmur. Tribunalar alkışlar susmur böyle. Bu günleri dağıdır. 2000 nefer adam var tribunalarda ve hamısı da Ezo Veysever deyir. Ezo Veysever deyir böyle bu günleri. Bravo Ezo Veysever. Hakikaten de mükemmel bir gol vurdu. Ve Alican'dan farklı olarak mükemmel bir gol vurdu. Alican dilmen yeterflenmişsin. Çünkü Alican çoxdandı sen. Ruje o performansı göstermişsin. Ona göre de ancak deyirsən ki mən gireceğim İspanya'ya, mən gireceğim İspanya'ya. Kardeş bir git İspanya'ya sonra deyirsən ki mən İspanya'ya getdim çıxdım. Oyna, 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 yaxşı sərgilə, əsas odur. Haa, bəs nə, mükemmel bir gol idi. Gol bəli, mükemmel bir gol. Xəlilov Məhəmməd. Ha? O hele bir şey yoktu ama eliyar ya, o problem değil bizim için. Timbo çek iş de varsa Timbo ile vahşi işledi. Hələ bir iki dənsi məsləhət görsə, elə YouTube'dan kəsib müqayisəyəri baxarıq, səs verməyə qoyarıq. O, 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 mənəcə başqa turnirlərdə o yoxdur. 20 dolar arasında. Ha, polnu, polnu. Golü 3-5'li minimum var. 3-5'li var. Rahat var. Var rahat. Çünkü merkezden vuranlar da olub 9'lu qazı dayı. Babat qolları olub. Evet, ortam belə olub. Celestibə vuranlar olub. Qaçı vuranlar da olub. Yani o kadar. Hayır var bilirəm. Değil mi? Ha, kaneş ne? Yavaş. Mehmet yavaş. Yavaş 2-0'dı. Şot. Şot 2-0'dı. Oy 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 oz qola. Ruslan qorxdu burada. Alişki, Alişki da. İyi. Oy oy oy. Bəli bu günlər Libertad Baku oyununa aiddir deyəsən dərs keçmək istəyir. Sözün əsli mənasında. Şefer xad yedir. Böyle fol. Fol olacak ha. Mən hakim deyirəm ki.
Alican böyle buradan kapıya vurabilir. Kadim yerinde. Kadim skoy yerinde böyle. Böyle Maga Magadanski bildiğiniz kimi taze böyle lakap alıp Maga. Magadanski böyle Maga Magadanski. Böyle bütün hürmetli olanlardan destek istedik Maga Magadanski'ye. Maga. Köşe bir post düşünmüştü, geçmedi. Köşe bir pas iyi. Oy oy oy, gol beri Cavit, bravo Cavit. Öz golünü vurdu. Mükemmel bir pas idi. Hakikaten de mükemmel bir pas. Ve mükemmel bir tamamlama. Cavid'den geldi. Böyle bravo bravissimo. Bravo bravissimo. Geçin. Elvin. Nesimi. Nesi yedir. Bakır. Oy oy. Bugün Nesi Ruslan. Neyse Ruslan bugünleri bilmem ne yiyip çiftse bugünler neyse bile heç de inamı təsir bağışlamak istemir. Zaten Ruslan okka veriyor meydançada, bugünler ise okka verebilmiyor. Bugün neyse bal gibi olmuyor Ruslan. Rəqib çok güçlü döveri ve toplan. İyi alapajalı sta topu trilli durduk yerde. Köşe iyi. Yox keçmedi Edwin. Özü getir. Oy oy oy. İyi Alican vura bilər burada. Yox, Rəhmədi. Rəhmədi Alican vura bilmir. Oy, xaroş köşədir bu. İsmada 45. Şey verin da, Axunda. Axunda verin. Axun deyib, Axun deyib. Deyib, Axun deyib oturur orada. İyi. Qədim yerində. Belə toplara qədim bez problem çıxır da, tutur da. Aha. Kimin? İyi. Oy oy oy, vura bilmədi Cavid. Bilirəm, deyirəm, hara qalır? Qonşumuzdur, parkın yanında. Polis də, polis. Polis 15-ci bölməni deyirsən. Orada polis yoxsa? Görməni deyirsən, yoxsa qayını deyirsən? Qayı. Qayda qədim harada qalır ki? Yox. Mən nə bilim. Yəni qayda qalsın deyim, mən qədimi tez görürəm. Ən azına qabaq tez görərdim. Mən qədimi ancaq futbolda futbola görürəm. Qalaq südə. Qalaq südə, qalaq südə. Hə, qalaq südə deyirəm, mən isə qalaq südə. Gəl, gəl, gördüm də. Yox, ey, yox. Ha, uşaqlığın deyirsən. Elə o kəndin axadı idi Məşər. Ha, ne Məşər? Ha, Zabrak. Zabrak komandası. Ha, Namikin komandasında. Ha, Namikin, Namik müəllimin komandası. Məşər, İsmail. Vətən, nə bilim, Zabrak. Məşər. İnter, nə bilim. Göylərə belə qıqqıldatdı. 99 nömrəli oyunçu Çobana Velmin. Vəhşi, vəhşi oyuncu istənilən böyle. İstənilən böyle. Liboy yerdə, Liboy vaxt şov göstərə bilər sizə. Zəng edin, gəl saat 5-də, 4-də və səhər tezlənən 5-də zəng edin. Gəlsin, top çiləsin, çıxsın, geçsin. 2 dənə də qapıya vursun, 9-9-a çıxsın, geçsin. Bəli, Alican nəsə. Nidavolnski hərəkətlər edir, Nidavolnski hərəkətlər. Kral, Maga, mərkəzdən gedir həmişə kimi öz belə, belə paxotkası ilə qəşə bir pas. Elvin, çıxdı rıcı. Qəşə bir pas ola bilərdi bu, amma olmadı. Alican deyə yoruldum. Oh my god. Panimetski, oh my god. Almanca, oh my god.
Geldim. Oh, Salahettin meydançaya daxil oldum. Bəli, Salahettin. Tural. Mərkəzə. Maga. Top dirildi. Elçin. Qasımovic'in özü. Vura bilər. Sulaqaydı. İyi. Alican. Bəli. Anca Alican'ım. Oy, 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 oy. Alican qardaş bugün. Oy, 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 oy. What's going on, Alican? What is going on? Zələcək yəni, yaxşı olacaq, oynamaq lazımdır. Oyna, bəli. Qəşək Tural burada oynadı. Salahəddin. Top. Çıxdı. Out olacaq, bəli. Hesab 3-0-dır. Hesab 3-0'dı. Oyunda da təxminən 15-ci dəqiqədir. Qədim yerindədir. Qədim belə toplara rahat çıxır. Heçin. Alican. Alican, Alican özü. Matibiya Matibiya edir burada. Qəşə hərəkətlərlə keçir. Bəli, Ulavoy 3-cü nəzər boğazı. Nəsə Alican bu günləri qol vura bilmir, qardaş. Oy, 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 qapçının əlləri cırıldı az qala. Qapçının əlləri az qala cırıldı. Kontratak ola bilər 2-2-yə. Cavid o da sürətli deyil. Ona görə də gözlədi ki, daha sürətli kimsə gəlsin. Qapı və yerdən topu blokladılar. Cavid qəşək pası idi, amma keçmədi. Elo, bəli, bir ekstravagant bir hərəkətlər. Kiyə yox. Yox, hələ ki yox. Qarışıq deyə bilər, sən də qarşı gedir. Təxir gedən oyunlar çox olur. Kiyə güclü olacaq. Qardaş, mən deyərdim ki, 10 oyundan 6-sı prinsipial qırğın oyunlardır. Çünki deyim dəsə, harasa bir 10 dənə güclü komanda var rahat, B ligasında. Alican. İyi. İyi, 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 heç də. Aha. Yes, of course. Sağ olsun Fazenda. Elmin. Top keçmədi Elvin. Yes. Ha. Sağ olsun Dostluq Ligası. Sağ olsun Dostluq Ligası ki belə bir şərait tı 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 yaradır. Yes, sağ olsun Afanan hakimi. Bəli, baqaja qoydum 2 dəqiqənin içində. Ki, yəni belə bir şərait yaradır ki, komandalar artırır. Ha? Fa, bilirsən nə qədər adam baxır bura. Şeylər, məşqçilər zadları, uşaq futbolunun zadı, nə bilim. Bu şey futbolun, rayon futbolunun həm zadları zadları, bu birinci divizyon zadı, Qarabağ, Qaradağ Lökbatan zadı. Sən elə bilsən Dostluq Ligası ilə Vozluq qəsatdır. Bu da Alicandır, bax Alican. Alican, Maykan Nurzaş Dobu Yodivac, hani vıçırat tutsu. Yatan bakası. Yatan bakası. Xoşum gəldi, bəli. Hiss olunur ki, qəşə bir pas idi bu. Qəşəb yer pası idi həqiqətən də. Nəsə oyunda davam edir. Çox nəsə pauzalar veririk biz. Başımızı qatırlar, bəli, başımızı qatırlar Elvin. Çox belə nəsə, belə deyək, qeyri-stabil oyun gedir. Əllə oyun. Əllə oyun, bəli.
kim vuracaq? Kim vuracaq? Ali Can özündə atdı, məndə atdı. Top Ali Can'da qalır. Yox. Ali Can belə zərbələrlə sən İspaniya nəsə çətin gedəsən, ona görə də Ali Can biraz oyunu düzəlt. Oyunu düzəlt. Ki İspaniya tezliklə gedəsən. Və bildiyiniz kimi Ali Can İspaniya transfer olunacaq tezliklə. İspaniyanın 4-cü divizyondakı komandaya bəri baxışı gedir. Bildiyimə görə 4-cü divizyon komandasıdır İspaniyanın. Orada baxışa gedəcək və bu şansdır. İyi, Salahəddin. Oy, oy, oy. Qola bax, qola Salahəddin. Mükəmməl bir zərbə. Mükəmməl bir qol. Həqiqətən də 3 nömrəli oyuncu Salahəddin. Din, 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 din. Mükəmməl, mükəmməl. 4-0 oldu və 4-0 deməkdir ki, statistikaya görə, bəli, statistikaya görə bəli, 20-30-da saxladı. Bəli, statistikaya görə 4-0 qabaqda olan, 4-0 qabaqda olan komanda mütləq şəkildə oyunda qalib olur. 90%. Yox, elə 99%. 99%, 99%. Yəni %99. O dərəcədə yəni. Yəni cəmi bir dənə oyun olub ki, bircə dənə. O da Dostluq Kubokunda, heç Dostluq Liqasında olmayıb. Hə, Dostluq Kubokunda Kia ilə Zülfüqar komandası arasında. Qrup mərhələsində. 5-1 hesab oldu o da. Kia gəldi, şeyə uduzdu. Zülfüqara 7-5. 7-5 uduzdu. 4 top geridə idi. 4 top. Zülfüqara hala oldu. Gözlə, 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 çəkim onu mən. Biraz ışığı, ışığı biraz yuxarı qaldı. Hə, 20-30 və vaxta davam bərim. Vaxta davam bərim. Vaxta davam bərim. Gəlin mərkəzə, gəlin mərkəzə. Şəlaləm mənim, göytəyim mənim, şəlaləm mənim. Bu nədir? Hə, belə şey olmaz axı. Qardaş. Elə şey olmur axı, qardaşım. Elə şey olmur, elə şey qaydada yoxdur. Toxunuş. Bunlara tükətirsən. Aya, bunlara tükətirsən, qardaş. Hala tükətirsən bunları. Bu profesional futbolistlara tükətirsiniz. Oy, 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 oy. Bu profesional futbolistlara tükətirsiniz, qardaş. Qədim. Yaşı bir pas. Salahəddin din din gedir özü. İyi Salahəddin. Sozan əsimi. İyi kontrada daka hacı. Yox. Oyna deyir. Sine ilə oynanmışdı. Bəli sine ilə oynanmışdı. Və hakim deyir ki oyna. Yaşı zərbə mükəmməl zərbə içindən gəldi. Amma qədim də el oynadı burada save, mükəmməl bir save. Və bildiyiniz kimi time out-dan hakim vaxtı dayandırır və yaxud da dayandırmır, bir dəqiqə əlavə edir sonra dəqiqə vaxtı, yəni fərqi yoxdur, yəni şey çıxır. Heçin, Fərxad, Sağcanha, Rıjelvin. Oy, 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 qəşkəy bir sütrayışla topu. Fərxad. Aydın bəlkə ştrafı idi. O hansı oynuydu Aydın? Sən orada iyi. Aha. Oy, oy, oy. Ham, ham, ham. Bəli. Qormaqsa, məsələn, gördüm, sadə edəm o.
Ha, deməli Hans demək Barcelona ilə Bayern oyunda. Bayern Barcelona. C liqası. Oy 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 özgə özgə qapısı girdi. Hələ ye o. Ha, yeni Badımcanlığa getdi. Problem yoxdur, ver qeydirəcək. Bəli, bay. Bəli, küncdən zərbəni Etçin başlayacaq. Yox, burada kəlləliyə girə bilmədi. Bəli, maladis, Rejelvin qapını səhv saldım. Bravo, bravissimo. Bravo, bravissimo. Yəni, birinci taymın bitməklə bir şey qalmayıb. Yəni ki, birazdan fit veriləcək və birinci taymın bitəcək. Hə, deməli, nə dedim? Barcelona Bayern. Oyunda, orada oyuncu setkə top dəymək adı ilə. Topu əlinə aldı, təpədə çıxıldı qaqaş. Burada təbii ki, bu meydə başqa meydəsində, ya bu sində. Hə, təbii ki, top göstərdikdə heç kim görmədi, bir dəmdən başqa. Yox, da dedilər, dəyməmişdi. Də, o görmüşdü, titkə dəyib. Yəni, o, orada da oyun əlinə topu aldı, təbii ki, çıxıq qaçda. Oyun saxladın. Oyun saxlayıb. Ştraf verməyə vəzinə. Hayır, oradan. İşte orada sarı kart vermeye vez ne? Şey verdin. Svobodnyu udar. Svobodnyu udar. Onca Temura demişsen ki Temura. Gel buna şey vermeye, sarı kart vermeye. Bir mi işte? O bildi bilmedi. Onu şahsi şeydi. Bildim yok ya demek ya. Niye işte o demek. Her şey var. Böyle lazım mıydı demek? Yok. Olsa öyle hele şey olur. Bilir emeğe üstünlüğü. Başa düşürem. İyi etçiyim Rabler. Eh alınmır ki alınmır neyse. Ayandıstan diyor abi. Ha ne olur. İnanıram sana, güvenirəm. Məndə onsuz da 28'dir. Alican, eh. Bəli, birinci taymda bitdi. Gelin, dincəlin, istirahat edin. Bir dəqiqə fasilə sonra yenə birlikdəyik. Like verin. Like verin, abunə olun kanala, paylaşın. Bura dostluq liqasıdır, bura yaxşı liqadır. Burada hər şey maraqlıdır. Kanalı dəyişməyin. Bəli, hörmətli izləyicilər, kanalımızda buna kişiləri birazdan ikinci hissə başlayacaq. Bu maraqla qarşı durmadan birinci hissədən sonra hesab 4-0'dır. Hesab 4-0'dır, Libertad komandası xeyrinədir. Ağ eskadra, bəli, bu günləri daha üstündür, 4 top öndəliyəm. Centermen sayığı pas rəqibəm, Elvin. Hadi yok be Tayyip, oy, ha, avucun içine iniyor sen de. Hadi sen kefse ne var ki? İyi, Alican vurmak lazımdı. Yok, vuramadı Alican. Vurabilmedi Alican, bunu topu da, oy. Vurabilmedi. Elçin özü gedir. Bakın kim var yakında Alican? İyi, yok. Alınmır ki, alınmır. Neyse bugünlere bak, oynayın, oynayın, hiç de alınmır. Fərxadın zərbəsi top ayağa oturmadı və qapının yanından keçir. Geçin. Oy ay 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 ay, kakoy moment əldən getdi. Kakoy moment əldən getdi. İki nəfər, ikiyə kontrataka, yox. Cavidə top çatmır. Amma Çobanov yaxşı düşünmüşdü burada, amma top çatmadı Cavidə. Etçin, Qasımov Etçin komandanın ən yaxşı oyuncularından biri sayılır. Texnar zərbəsi də var, pası da var, hər şey yerindədir. Elvin, Əli, yox, qədim yerindədir həmişə kimi. Nəsi, arxaya oynadı.
Maga. Maga gedir özü yavaş yavaş. Baxır. Pasını da verdi. Ama top çıxdı. Top çıxdı. Qəşəb pas Alican. Vurmaq olar. Yəqin ki burada vuracaq. Oy xaroş. Qola bax qola. Ali Lilican. Bəli. Etajı 10. Etajı Alican. Etajı Alican. Yes. Et Alican. Bəli, maalesef Alican bəli qolunu vurdu. Nəhayət ki, istəyinə nail oldu bu oyunda. Ən azından 4 topdan birin əvəzini çıxdı. 4 topdan birin əvəzini çıxdı Alican. Bravo, bravissimo Alican. Görək davamı gələcəkmi? Elçin başlayacaq. Out. Diaqonal bir ötürmə. Burada Turaldan başqa. Heç kim topa yaxın durmadı və Cavid də yüksək səviyyədə ustalıq nümayiş etdirərək topu auta bıraxdı. Elçin özü buradan da vura bilər qapıya. Pasdır bu, qəşəb bir pas. Olan şeydir, olan şeydir. Fikir eləməyin, olan şeydir. Elçin özü. Zərbəsi yox. Fikir, dəqiq olan şeydir, fikir eləmək için. Özün bilirsən ki, fikir adamı neyir, bəli, fikir adamı neyir, fikir adamı qocaldır. Ona görə də elə şeylərə fikir vermə. Qədim, sol cünahla nəsi, nəsi gedir. Qəşəb Erpa, Cavid, Koptirelli, Alican, kontrata qala bilər, üçün çədlər. Alican gedir, sol cünahla yox, qabağını kəstilər və... Çox inamlı təsir bağışlayır bugünləri Libertad komandasının müdafiəsi. Nəsir. Nəsir. Şəhər bir pasıydı, amma Tural qaçmadı. Buna dedi biraz yorğunam. Başa düşünməni. Başa düşək. Başa düşək. Cavan oğlanı yorğundur bugün. İki kamaz bəli. Kubik boşaldıb gəlib oyuna. Neynəsin? Nağarsın. İş yoxdur. Azərbaycanda iş yoxdur. Bəli. Və səhərdən axşama kimi də dövlətdə ancaq inkişafdan danışırlar. Bəli, pöhrəliyən inkişafdan danışırlar. Bəli, burada nəsə baş verdi, qırğın düşdü burada. Bəli, Salahəddin qatlandı burada. Nə oldu Salahəddinə? Joski bəli, çox Joski idi, Moski idi. Salahəddin səhər deyir. Açıldı, durdum böyle süreçli qaydasındadır. Çobana vermin. Topun arxasında da qapıya vura bilər buradan birbaşa. Oy, oy, oy. Həqiqətən də çox təhlükəli idi. İyi. Oy, oy, oy. Qola bax, qola. Möhtəşəm bir zərbə. Möhtəşəm bir qol Hacıyevəli. Bravo, bravo. 4-2 olur hesab. Hesabdakı fərq 2 topa düşür. 2 topa bəli. Baku United. Bravo. Bravo Baku United uşaqları. Gənc kadrolar. Madis. Bəli bu günləri güclü rəqiblərə baxmayaraq. Pis oyunu maaş etdirmirlər. Bəli Hacıyev Əli. Möhtəşəm bir zərbə ilə çox gözləmədi. Top gələn kimi də birbaşa qapıya vurdu. Və qolla nəticələndi onun zərbəsi. Elmin, Çobana vermin. Deyəsən bu günlər bizdən başqasına yol adam yoxdur. 11-də isə vəbşə adam yoxdur. 11-də həyat sözür desə stadionda. Elmin. Qoşu oynadı burada. Stenko oynadılar burada. Yox. Blavoy. Küncdən zərbə. İyi, Alican, özü, basında verdi, çox güclüyə belə aşağı ilə vermək lazımdır. Biraz yerlə vermək lazımdır ki, Alican topu qapıya vura bilsin. Elçin, zərbəsi bloklandı mükəmməl. Top çıxacaq, out. Out olacaq. Qasımov Elçin. İyi, qapçı is yerində. Qapçı is yerində. Nəsi gedir yavaş yavaş mərkəzə doğru. Çobana verməyin. Zərbəsi yox. Qapıya düşmədi.
Ruslan yerindeydi. Ruslan çekimi yerindeydi. Əhməd də yaşayır. Ruslan bildiyiniz kimi heç kösməyib, yani yerini dəyişməyib, həm çəkim yerindədir. Havaq lazım oldu, zəng eləyin. Əhmədlə görüşə bilərsiniz, bəli orada yaxşı kafelər var. Oturub çay içə bilərsiniz, ya da ki pivnoylarda vaxt keçirə bilərsiniz. Ruslan həmişə hazır, konu boy boy. Qəşəng bir pas nəsi? İyi, yox. Heçin qəşəng oynadı burada, bravo. Heçin. Qəşəng bir pas düşünmüşdü. Amma ki ağılı paslar verir Heçin, həqiqətən də çox ağılı paslar. Kafa var, kafa lazım. Ağılı pas vermək üçün baş lazımdır, o da ki Heçin də var. Oy, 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 azı qala burada. Nəsi? Ermin. Matibia, Matibia bir daha. Ermin. Hela. Bu araba gidecek burada, iyi. Yermin. Qulağı boy belə qoyan kimi başladı. İsteyen kaza dinləmə lazımdır. Qoy topu yerə, qoy qapıya. Bəli 3-2-dir follar. Hesabda 4-2. Topu ayağa oturmadı çobanı Verminin. Yermin. Qasımov için böyle bugünkü oyunun yaxşılarından mən deyelim Baku oyunat niyetinde. Böyle barba girdi sağ cınaqda elimin kesir böyle ve təhlükə olabilir pas versin. Yox olmadı. Böyle itirazlar var, itirazlar var Aycan. Aycan özü gelir, Aycan top çıxdı auta. Ervin. Göşşey derbe ama. Salahəddin. Patibə elədi. Baxın kim oynasın. Optirildi. Elçin. Qasımov Elçin. Bu at testi çəkildi. Bugünləri yaqın ki həmişə də bu at testi çəkildi. Alican. Üzü qol vurub pistöyür. Pistöyür Alican. Amma yenə də qol vurmaqla deyil. Oyun göstərmək lazımdır. Komandalaşma kapitanzan. Komandanı qabağa daşımasın özün. Lider olmaq lazımdır Alican. Lider. İyi, kim bir haber, ikinin bir çıkıp var. İyi, Ali. Bəli, ya bugün nəsi ikinci hissədə, ikinci hissədə yaman artırıb Baku United komandası. Belə deyək, napor artıb, bəli napor artıb, davleyin yüksəlib. Biraz ondan davleyin ya, ölçən gətirək lazım olacaq. Cax, qəşəy edər beydi. Göylərə bəli. Elmin. Yaxşı oynadı burada. Heçin, Heçin gedir öz sürət yığır. Bəli kontratak ola bilər. Sürət yox. Bəli, biraz dedilər oturaq söhbət eləyək. Tində buzaqda kimi məhlədə. Elə bir ki məhlədəsən. Göylə getdi bu top. Stöylün için. Ermin gedir. Ermin gedə bilmir. Yox qabağın kəsirlər. Çobanov Ermin. Qəşəy bir pas. Keçə bilərdi keçmədi. Salahəddin. Salı. Salı özü. Qəşəy texnik çıxara gedilər. Sağcılığına özü gedəcəkdi, yox alamadı. Patibə elədi Fərxat. Tural. Bədirli Tural. Komandanın əsas müdafiəçilərinin biridir Bədirli Tural. Böyle Nəsimi də haqqına bir sözlər deyə bilərik. Nəsimi də çox belə əsas yanı direk oyunçulardan biridir. Bəli, üstü də bir tərəfdən, büyükü bir tərəfdən. Amma Alican tərəmiş deyəsən.
Böyle havalar istedi Alican Terremir. Havalar istedi Alican Terremir. Ne mesele bilmirəm. Heçin. Yine diagonal türmə Alican böyle. Ümidilə ki Alican gel top çıxacaq. Cavid yedir pası da verir el sever naftan sana sever naftan sana Fərhad yaxşı bir pası verdi qədim mərkəzə Cavid ilə qəşəng oynadılar iyi Tura abi sağcıda boş oldu. Baxı kim var? Bakın ya kesin ikinci taymda baba tutup hamını. İnsan sever. Böyle geçerler bir de insan sever. Takip. Elvin. Böyle sever deyir. Mənə niye bağlı texir demirlər çoxdandır. Böyle sever Libertadan bağlı texirlerden biridir. Düzdür bağlı iki kardeş işte texir deyir. Böyle sever bir de Cavad. Cavad bugünleri fanatı rolundadır. Meydançada Esevel ise meydançanın özündədir. Cavad ise kənarındadır və fanat rolundadır. Nəsim Turalla nəsə nə baş veriyor burada. Tural Cavid özü çox elədi, çox elədi nəsi arxaya Tural Aşağı qədim oyada. Qəd Elvin əlaçı için topu qəşək qəbul elədi. Oynamaq lazımdır. Qasımov için 22 nömrəli oyuncu. Kakanın formasının yeni Milanın. Və Kakaya da oxşuyur belə bir sürümü da. Belə deyək. Kakanın gəncliyi ilə cavanlığına. Nəsi topladı, nəsi gedəcək. Farhad yaxşı oyunda da korpusdan out olacaq. Qədim. Nəsimi gedir, basını verdi. Yarışan. Oy oy oy. Qola bax qola. Bəli. Hesab 4-3 olur. Bravo bravissimo. Ayaqqabısını təmizlə. Ayaqqabısını təmizlə uşağın. Uşağın ayaqqabısını təmizləyin mütləq şəkildə. Bu uşaq 4-3 hesabı. Bir top qalıb. Bir top qalıb. Və yaqın ki çox güman ki Magadanski. Bəli. Magadanski meydançaya daxil olacaq. Çünki komanda bir top cəmi öndədir, bu təhlükəlidir. Xal itirilə bilər. Ona görə Libertad uşu Vozlu qıtıtlamamalıdır. Burada oynamaq lazımdır ki. Alican möhtəşəm qolu ilə bəli, intriqa oyunda yerinə qayıtdı. Fərhad Elçin Alican özü. Yox, keçə bilmədi. Bəli, Magadanski meydançaya girməlidir. Mənim düşüncəmlə belə olmalıdır. Elvin. Oy, bu oyunda 4-cü topu vursa Ali Baku United, onda 40-ın düşəcək. Bəli. Ali. Nəsi gedir özü. Mərkəzlə, sağcahan. Keçdi. Baxın kim var, heç kim yoxdur. Məcburdur arxaya Tural oynasın. Vədirə Tural sol cinaha. Esever. Stenko oynadılar. Esever. İyi. Ruslan burada şapalaqla topu çıxartdı. Belə şapalaqla oynamağı xoşlayır Alican. Alican özü. İyi. Oy. Kakoy moment. Dördüc. Nəsi özü gedir. Qəşər Ruslan mükəmməl bir seyf. Qəşər çıxdı da yaxşı da orada
Vaxtın da vaxtına qapısını tərk elədi. Bravo, bravo Ruslan. Alican gedir. Alican gedir özü. Təkdir. İyi. Top qabağındadır. Özü gedir Alican. İyi. Qapısı yerində. Bir daha Alican. İyi. Yox, alınmadı. Alican özü vura bilər burada. Əli. Oy, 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 oy. Çox, çox, bəli. Napor artıb, davleni yüksəlib. Bəli, temperatur çox yüksəkdir oyun meydançada. Onsuz da havalar istidir, siz də daha onu qızışdırırsınız. Heçin. İyi. Oy, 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 qola bax, qola. Möhtəşəm bir qol. Dəhşət, Alican, Alican, can, Alican, möhtəşəm. Möhtəşəm bir pas, möhtəşəm bir qol Alicandan. Həqiqətən də Qasımov Elçinlə Alican bu günləri hokka veriyor meydançada. İkinci tayımda, bəli, ikinci tayımda bu iki oyuncu həqiqətən də oyunun taliyini dəyişdilər. 4-4 oldu hesab, bəli, hesab bərabərləşdi. İndi görək nə olacaq, bəli, intriqa. İntriqa yarandı oyunda və dramatik olur oyun. Baku United, Baku United. Zamensizdir, zamensizdir bildiğiniz kimi. Çox çətin dollara oynamaq, amma buna baxmayaraq Libertad komandasına qarşı çox çox əzimkar oyun nümayiş etdirirlər. Maqa özü, Maqa. Və Şişəy Rusta oynadı burada Salahəddin. Bəli, oyunu boş verdilər, biraz Libertad çox boş verdi və bunun nəticəsində Babat qollar yedilər. Ona görə də görə indi bunun davamı nə olacaq? İyi. Heçin. İyi. İyi. Kontrataka bəli. 2-1-ə, 2-1-ə çıxırlar. Özü gedəcək. Qədim yerində və tələsmək lazımdır komandasına mütləq şəkildə. Bəli, xal itirmək, Baku United-lə xal itirmək Libertada heç də lazım deyil. Bəli, Elvin gedəcək. İyi, topu, ay, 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 az qala, az qala. Aycan top çatacaqdı, amma ki, neynək ki, neynək ki. Bəli, burada da pressing tətbiq edilir, pressing var, bəli. Baku United tərəfdən pressing var. Baga gedir özü, bəli, yaxşı oynadı burada. Gördüyünüz kimi oyunu fırlatdılar, belə oyunu fırlatdılar. Oyunu Bakunet fırlatdı. Oyunun bitməyə təxminən 6 dəqiqə vaxt var hələ. Hələ oynamağa var, hələ əlavə dəqiqələr də olacaq. Çox güman ki Maqa. Maqa, iyi. Oy, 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 oy. Bəli, Turalı, top. Top Turalı, kim timeout götürür? Bəli, Baku United götürür timeout'u. Baku United götürür topu. Söz söyməyin, söz söyməyin uşaqlar, söz söyməyin. Yox, timeout olanda saxla, şey. İnspektor timeout saxlamır. Hə, düzdür, söz, sən düzəysən. O saxlaya bilər. O şəxs kişidir. Statistika sulamadı. O bir dəqiqə əlavə edə bilər. Bir dəqiqə də stop edə bilər. O timeout öz işidir, amma biz yox, biz öz işimizi davam edirik. Biz ancaq varda hamımız saxlayırıq. Varda hamı saxlayır. Yəni, aydın bilmirsə bilsin. Qardaş, statistika pozulur bu oyunda. 4 top geridə olan komanda 4-4 eləyib şey hesabı. Bəli, statistika bu oyunda dəyişə bilər. İlk dəfə Dostluq Liqasının tarixində 4 top öndə olan komanda xal itirə bilər oyunda, bəli, qalib gəlməyə bilər və görək. Bəli, görək necə olacaq bunun axırı. Bəli, 4-0 öndə olan Libertad komandası 4-4, bəli, 4-4 hesabı ilə üzbəüzdür. Statistika pozulacaq mı? Görək.
Coritiba Lyon oyununda bu statistikan pozulmağına yaxın idilər. Yaxın idilər amma ki eləyə bilmədilər. Elçin. Yəni statistika və 4 topun statistikası. Qədim. Tələsmək lazım Libertada. Xatırlamaq istəmir komanda. Maga. Sol cinahda da özü baxır mərkəzə doğru Tural. Sağ cinaha Salahəddin. Zərbəsi göylərə və gedir. Və tələsir komanda əlbəttə ki. Tələsir komanda, tələsir əlbəttə ki. Bax oyuna da belə baxanda bu hesab sərf eləyir. Bir xal qazanır komanda. Amma ki Libertada bu hesab sərf eləmir. Komanda geri düşür. Turnir cədvəlində geri düşür. Ona görə də liderlərdən də çox belə deyək. Çox geri düşür. Gedir Fərhad gedəcək. Yetmir ya. Bəli, qırğın dramatik oyun bəli. Statistikanı pozan oyun olacaq. Bu çox güman ki belə gedirəm baxıram. Hələ hətta Baku United da 5-ci qolla vursa vəhşi olacaq. Qaymaq, olacaq şok. Şok olacaq bəli. 4 top geridə ola, gəlib 5 top vurub olasan. Özdəki favorit olan rəqibə qarşı, yəni ki, Libertad bugünkü oyunda birbaşa favoritdir. Birbaşa favorit sayılır bu oyunda. Çünki, belə deyim, 12 yox, 12 də getmir şey. Baku United haradasa gedir 10. 17-də mi gedir, 16-da mı gedir? Bax, United Libertad hesabısa 7-də, 8-də gedir. Heçin. Nəsimi. Görək, Fərid. Fərid Fərxadı bağışlayın. İyi! Oy, təhlükə ala bilərdi burada az qala. Burada dönsəydi Ali Can 5-ci dovura bilərdi. Bəli, çox dramatik oyun, çox dramatik oyun. Oy, qədim yerində, bravo qədim. Salahəddin, bir baxış, bir Tural. Bir daha Tural gedəcək, mərkəzdən özü gedir. Kim var? Solcunaha. İyi, Maga, Magadanski. Yox, qalçı, Ruslan yerində, Qlavoy. 2-3 nəzərə olacaq. Oyunun bitməyinə bir şey qalmayıb. Maksimum 2 dəqiqə. Bəli, baxır, tələsir. Bəli, Məhəmməd tələsir. İyi. Oy. Qola. Bəli. Statistika pozulmadı. Çobanov Elmin statistikanın pozulmasına imkan vermədi. Bəli, imkan vermədi. Dedi ki, qoy statistika. Geçsin, davamiyyətini versin, bəli. Davamın versin öz statistika. 4 topun statistikası davam edir, bəli uşaqlar. Yenə də yaxın oldular. Amma ki, yenə də statistika pozulmur ki, pozulmur. Ola bilər düzdündür, bəlkə nəsə qol oldu, amma yenə də. İyi, yox, Ruslan yerində. Bəli. 3 bala ilə 4 dənə top vurmuşdular. O da ki Tural. İyi. Yox. Bə, dramatik oyun gedir həqiqətən də. Heçində yorulur. Beli də dağırır. Ruslan yerində. Tural saxla. Başla. Bəli, zaminsiz. Nə qədər oynama olar zaminsiz? Qardaş, anca zaminsiz. Bütün oyunlar zaminsiz. Çətindir, əlbəttə ki, bax, United da bu hər oyunda zaminsiz çıxırlar, bəli. İyi, Heçin. Alican gedir özü. Heçin, top çıxmayıb. Oynamaq lazımdır. Out. Magomedushka Magadanski olmadı.
Gelmeyin. Vurabilir. Böyle oyunda bitti. Tebrik edilir Libertad komandasını bu. Gelebiyle 5-4 böyle gelebesiyle. Az kalmıştı ki, az kalmıştı ki statistika pozulsun. Az kalmıştı ki statistika pozulsun. O da olmadı. Ne varsa Ruslan. Her şey yaxşı olacak. Böyle. Az kalmıştı ki statistika pozulsun. Ama Çobanov elmin buna imkan vermedi. 5-4 hesabıyla Libertad komandası bugünkü oyunda galip. Ayrılır. Bravo, bravissimo. Like verin, paylaşın, kanala da abone olun. Gələn görüşlərə dək uğurlar hamınıza.